Bugün 28 sentyabr 2025-ci il Ağcabədi rayonunun Minaxoru kəndində qəhrəman şəhidimiz Qəhrəmanov Gülalı Aydın oğlunun bugün anım günüdür. Allah ruhun şad eləsin, Allah rəhmət eləsin. Mən də bir 10 dəqiqəlik olsa elə bu yolda istiqamətdə gedirdim, işə gedirdim, dedim dönüm bir. Allah rəhmət eləsin qardaş. Amin. Allah ölənlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ ol şahid. Sən daimi bizi yadda saxlamısan. Həmişə şəhid ailələrin yanında olmusan. Çox sağ ol. Minnətdarım. Sağ ol qadam, sağ ol. Kənd cəmaatı, qohum əqrəbə sağ olsunlar. Yavaş-yavaş yığışırlar. Tək qoymayıblar. Allah ruhunu şad eləsin. Allah ruhunu şad eləsin ana. Amin inşallah. Qəhrəman şəhidimizə ayrılan otaqdır, şəkilləri ilə bəzədilibdir. Körpələri. Gelin görüm, gelin görüm. Ay maşallah. Sen adını denə? İzzət. Sen de adını denə? Bu qəhrəman balalardır. Hələ bir balacamız da var. Murat. Allah ruhunu şad eləsin. Bu qəhrəman şəhidimizin həm də bizim belə deyək də iş yoldaşımız olubdu. İş yoldaşımız olubdu bizim toylarda kamera, operator. Allah ruhunu şad eləsin. Geldi Murat bala. Salam bacı. Allah ruhunu şad eləsin. Bu da bizim Murat balamız. Keçən dəfəm qəhrəmanımızın xanımıdır. Allah ruhunu şad eləsin bacı. Allah köməyiniz olsun. Mən işə gedirdim. Bu yolu gəldim ki, bu yoldan gedim, dönüm bir 5 dəqiqədə olsa bir başsağlığı verim. Allah ruhunu şad eləsin. Allah Asaf bir sözün tapşırığın. Var ol. Allah şəhidlərimizin hamısına rəhmət eləsin qardaş. Çox sağ ol şahid. Allah kömək. Allah ruhunu şad eləsin. Sağ ol. Qəhrəmanımızın atası Aydın əmi, Allah ruhunu şad eləsin. Allah səbrinizi versin. Eyvah, muayyen yok. Akıl sağ. Allah ruhunu şad eləsin.